Salam əziz və hörmətli izləyicilər. Bugünkü videomuz da daşkəsənə aiddir, daşkəsən yaylaqlarına aiddir. Keçən videolarımızda daşkəsənin zəylik yaylaqlarını çəkmişdik və bu videoda həmin videoların davamı sayılır. Zəylik kəndi mənim üçün keçmişimdə xüsusi bir xatirəsi olan bir kənddir, bir yaylaqdır. Belə ki, ömrümün qaşqınçılıq illəri bu dağlarda başlayıb. Qaşqınçılığın İlk ağıl ayarlarını məhz bu dağlarda keçirmişəm. Bütün bunlara baxmayaraq, dağların gözəlliyi məni yenə də bu yerlərə qaytardı. Əslində, qaytardı yox, buna mən bir ziyarət deyirəm. Bilirsiniz, bu hissləri izah etmək çox çətindir. Maşın rəlləyir və siz 26 il əvvəlin xatirələrini yaşayırsınız. O xatirələr sanki canlanır, yol, cığır, dağ, yayla, qulaqlar, Hətta buluqlar bilə sənə nələr isə deyir. Hər biri məndə bu izin, bu xatirəm var deyə pıçıldayır. Əziz izləyicilər, indi siz təsəvvür edin öz ata yurdumuza, hansı ki illərdir həsrətində olduğumuz ata yurdumuza dönsək nələr baş verər, nələr yaşayarıq. Allah o günü də bizə qismət etsin inşallah. Və budur. Öz möhtəşəmliyi ilə zəylik yaylaqları başlayır. Yolun sağında və solunda, irəlilərdə, gördüyünüz təpələrdəki bu çənəklərdə çoxlu baldırğan, çoxlu əvvəlik yığmışam. Gözəlliyi sanki ruhuma lay-lay çalır. Əziz izləyicilər, bu gördüyünüz yol birbaşa Zəylik kəndinə gedir. Ancaq biz kəndə yox, 1993-cü ildəki yurdumuza, dağ yurdumuza gedirik. Bu dağ yolu bizim yurtlara gedir. Eyni zamanda bu yolun sonunda daşkəsən Gedəbəy trası, Gedəbəy yolu var. Əsas yol, ana yol hansı ki, bu yolun sonundadır. Bu yolun hər bir qarışında izim var. Əslində, bu yollarda, bu gördüyünüz meşələrdə, irəlidəki yaylaqlarda, dərələrdə, təpələrdə olan hər bir xatirəmi danışsam, hər bir izimdə olan xatirəni danışsam, Nəinki bir heç 10 videoya da sığmaz. Əziz izləyicilər, bu irəlidə gördüyünüz dərədə isə çox gözəl suyu olan bir bulaq var idi. Var idi deyəndə yəqin ki, indi yenə də yerindədir, yenə də durur. Bu daş isə o vaxtdan var idi, indi də var. Nə üçün qoyulub, kim qurub, kimlər yaradıb bunu üstə qoyub, bilmirəm.
Bu döngənin sol tərəfindən üstündə isə təpə var. Təpənin üstündə bir böyük yastana düzənlik var. Əslində o qədər də böyük deyil. Hansı ki, orada Kəlbəcərdən, Laçından qaşqın gələn 8-10 alançıq yerləşmişdik. Bu gördüyünüz isə Zəylik kəndidir. Əldə hansı ki, görünür. Qadrlarda bax, bu gördüyünüz Zəylik kəndidir. İndi biz montajda səsini alsaq da yuxarıdan səslər gəlirdi. İt rüşürdü, qoyun mələşirdi, səs gəlirdi və aydın olur ki, yuxarıda kimlərsə var. Alançıq, yeni gəlmiş alançıq düşübdü ora, kimsə köç gəlib düşübdü. Qalxaq yuxarıya, baxaq görə kim var, kim yoxdur. Öz keçmiş alançıq yerimizə, yurt yerimizi ziyarət edək və yolumuza beləcə davam edək. Budur, yuxarıda alançıq görünür. Bu deməkdir ki, yuxarıda yaylaq var. Bilirsiniz, ətrafa gəzdiysən, ətrafa baxdıysan, sanki bir doğma yerə gəlmiş kimi adam hiss edir özü. Hər bir yer sən tanışdır. Yeni bir şey sənin üçün yoxdur deyəmi, başa düşürəm nədirsə, adama çox doğma gəlir. Bu gördüyünüz meşələrdə isə çoxlu fındıq bağları, çoxlu alma bağları var. Uşaq vaxtı buradan düşüb, gedərdik ora fındıq yığmağa. Qaydanda isə çox çətinliklə qalxardıq. Nəhayət ki, gəlib yurt yerlərimizə çatdıq. Bu gördüyünüz daşlar düzü olan az yastana yerdə əmim gəlin alançığı var idi. Onun arxasında dərədən su axırdı. Düzdür, içmək suyu deyildi, bulaq deyildi. Amma şəffaf suyu idi, istifadə edirdik. Kəlbəcər rayonundan olan bu qardaşımız da bizi çox xoş qarşıladı. Təkidlə evə dəvət etsə də getmədik. Qoyunlar otlayan yerdə onların alançığından təxminən 5 metr bizə doğru geriyə sarı bizim alançıq var idi. Bu gördüyünüz yastanada təxminən 8-10 alançıq idi. Kəlbəcər rayonundan, Laçın rayonundan qaçqın gəlmiş. 8-10 ailə yaşayırdı burada. Yəqin ki, qaşqınçılığın çətinlikləri, o illərin çətinlikləri bizi bir-birimizə çox mehriban etmişdi. Əslində, çox gözəl qonşularımız var idi və indiyə kimi də hər biri ilə əlaqəmiz var və indiyə kimi də hər birinə mehriban ünsiyyətimiz var. Əziz izləyicilər, söhbətimizin ardını gələn videolarımıza saxlayırıq və burada sizinlə sağollaşırıq. İnşallah gələn növbəti videolarda görüşənə qədər. Hələlik sağ olun, sağlıqla qalın.